Artıq fermerlər ən müasir texnologiyaların köməyi ilə öz təsərrüfatlarını genişləndirə bilər. Dünyanın aqrar sektorda inkişaf etmiş yeni texnologiyaları ölkəmizə gətirilir. Bu müasir avadanlıqlar Bakıda keçirilən 25-ci Beynəlxalq Qida Sənayesi sərgisində nümayiş etdirilib. İştirakçıların 70% xarici, 30% isə yerli şirkətlərin olduğu sərgidə fermerlərin marağına səbəb olan texnikalardan biri İtaliya istehsalı yüksək sürətli toxum səpən maşındır. 1603 min litr tutumluq çiləyicisi olan texnika bağ ərazilərində ağacların lazımi maddələrlə təmin edilməsini asanlaşdırır. Çöp təmizləyən maşın isə bağlarda ağaclar arasındakı çöpləri toplayır. Bu ilin texniki nailiyyəti hesab olunan bu avadanlıq elektronik transmissiya və yüksək toxum ötürmə qabiliyyəti ilə saatda 15 km sürətlə toxum səpir. Digər bir üstünlüyü isə bütün növ toxumları istənilən növ torpaqdan maksimum dəqiqliklə səpmə bacarığıdır. Kiçik torpaq ərazilərindən böyük və nahamar sahələrə qədər ən çətin şərtlərdə işləmək üstünlüyü texnikanın ən son uğurudur. Fermerlər bu texnikaları lizinq şərtləri ilə də ala bilər. Daha az zəhmətlə daha çox məhsuldarlıq əldə etmək hər fermerin arzusudur. Bir gündə 20 hektar sahədə kartof əkən texnika iş yükünü minimuma endirir. Texnika ərazinin torpaq qatının bellənməsi, bərabər məsafəli cığırların açılması, həmçinin məhsulun təmiz yığılmasını təmin edir. Burada gördüyünüz bu iki texnika vasitəsilə fermerlər rahatlıqla kartof əkə bilirlər. Bunun digər kartof əkən maşınlardan üstünlüyü odur ki, çətin relifli sahələrdə asanlıqla toxum əkini həyata keçirir. Onu da deyim ki, bu texnika böyük sahələr üçün nəzərdə tutulub. Bu texnikanın bütün hissələrini özümüz istehsal edirik. Xüsusilə üzüm bağlarında istifadə olunan kiçik, kompakt traktorlar isə iş prosesini xeyli asanlaşdırır. İndi əkinçini düşündürən əsas məsələ rahat texnikanın köməkliyi ilə yaxşı məhsul əldə etməkdir. Bu traktorlar kompakt formada hərəkət edir və fermerlərin tələbatını qarşılayır. Üzüm sahələrinin arası kiçik olduğu üçün texnika ağacları qırmır, rahat şəkildə hərəkət edir. Azərbaycanda üzüm sahələrinin sayı çoxdur. Düşündük ki, bu məhsulun köməyi ilə bağ sahibləri işlərini daha rahat qura bilər. Sərgidə nümayiş olunan nəhəng dərman səpən maşını isə məhsuldarlığı artırmaq funksiyasını yerinə yetirir. 4500 litrlik yanacaq çəni və 36 metrə çatan çiləyici qolları ilə bu texnika qısa müddət ərzində əraziləri nahamarlıq yaratmadan lazımi maddələrlə təmin edir.